44 günlük müharibə bizim şərəf tariximizdir. Bunu Prezident İlham Əliyev Ağdam İctimaiyyətinin nümayəndələri ilə görüşdə bildirib. Dövlət başçısı bəyan edib ki, 2-ci Qarabağ müharibəsi bir daha Azərbaycan xalqının əzmini, iradəsini göstərdi. Biz müharibə dövründə də özümüzü ləyaqətlə aparmışıq və müharibənin bütün qaydalarına riayət etmişik. Məhz buna görə Ermənistan tərəfində mülki vətəndaşlar arasında itkilər həddindən artıq azdır. Biz ancaq işğalçı orduya qarşı mübarizə aparmışıq, müharibə aparmışıq. Dinç əhaliyə qarşı heç vaxt müharibə aparmamışıq. Ermənilərdən fərqli olaraq soyqırımı törətməmişik və digər hərbi cinayətlər törətməmişik. Ancaq ermənilərin törətdikləri cinayətlər artıq bütün dünyaya bəllidir. Xocalı soyqırımı, digər kəndlərimizin sakinlərinin qətlə yetirilməsi, şəhərlərimizin dağıdılması. Baxın, görün, Ağdam şəhəri yoxdur. Yoxdur, bir bina da yoxdur. Bir cümə məscidinin qalıqları qalıb, onu da mən demişəm, iki məqsəd üçün onlar saxlamışlar. Bir məqsəd o torpağa yəni bağlı olan bir işarə idi. Yəni artilleriya atəşinin tənzimlənməsi üçün lazım idi. Bu məntəqə, bu obyekt. İkinci məqsəd müşahidə məntəqəsi. Məscidin minarələrindən onlar müşahidə edirdilər. Və indi mən ikinci dəfə müharibədən sonra Ağdama səfər edirəm. Birinci dəfə Ağcabədi istiqamətindən gəldim. Bu dəfə isə Bərdə istiqamətindən gəldim. Hər iki istiqamət üzrə bir neçə müdafiə xətti vardır. İstihkamlar vardır. Və bir Cümə məscidin qalıqlarından başqa bir dənə də salamat bina yoxdur. Və bunu hansı yad planetli necə deyirlər, ünsürlər törədməyiblər. Bunu bizim qonşumuz olan, bizim çörəyimizi yiyən, bizim torpağımızda özünə yuva salan, ancaq bizə qarşı daima nifrət hissi ilə yaşayan ermənilər törədiblər. Və birinci Qarabağ müharibəsindən sonra bu dağıntılar törədildi. Bu müharibə dövründə törədilən dağıntılar deyil. Məqsədyönlü şəkildə bizim bütün maddi sərvətimiz dağıdıldı, talan edildi. Tarixi dini abidələrimiz söküldü. Bunun da bir neçə məqsədi var idi. Birinci, bizə olan nifrət. İkinci, Azərbaycan xalqının mədəni irsini bu torpaqlardan silmək məqsədi. Və əlbəttə ki, gələcəkdə elə bir vəziyyət yaratmaq ki, Azərbaycan əhalisi bu torpaqlara qayıda bilməsin. Ancaq səhv etdilər. Onlar dərk edə bilmədilər ki, bizim üçün, xalqımız üçün torpaqlarımızın işğaldan azad edilməsi ümummilli məsələdir. Və heç vaxt biz bu vəziyyətlə barışmadıq və bunu açıq bəyan edirdik. Və ikinci Qarabağ müharibəsi bir daha Azərbaycan xalqının əzmini, iradəsini göstərdi, bütün dünyaya göstərdi. Və bu şanlı qələbə tarixdə əbədi qalacaq. Bundan sonra Azərbaycan dövləti qalib dövlət kimi inkişaf edəcək. Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, qürur hissi ilə yaşayacaq. Ermənistan isə məğlub edilmiş dövlətdir. Və bizim işğal altında olan torpaqlarda törədilmiş vəhşilik o erməni lobbi təşkilatlarının öz xalqı haqqında yaratdıqları mifologiyaya da son qoydu. Çünki bu dağıntıları törədən vəhşidir. Bunun başqa adı yoxdur. Təkcə bura deyil. Bütün azad edilmiş torpaqlarda mənzərə eynidir.
100 kilometrlərlə mən maşınla bu torpaqları deməli gəzərkən sağda solda hər şey dağıdılıb. Talan edilib. Vəhşi qəbilə sanki bu torpaqlardan keçib.